Hər birinizi salamlayıram əziz dostlar. Ermənilər Azərbaycan xalqını məhv etmək üçün bütün mümkün vasitələrdən istifadə edirlər. İnanılmaz dəhşətli bir məlumat yayılıb. Son günlər gəncliyimizi və gələcəyimizi məhv edən patı deyilən zəhər səndimə ermənlərin bizə göndərdiyi bəla imiş. Alımın kəşfiyyatının şok patı məlumatı. O patı deyilən zəhəri Ermənilər Azərbaycanda görün harda istehsal edirlər. Videonu mütləq və mütləq sona qədər izləyin. Sizi bütün bunlardan xəbərdar edəcəm. Bu kimi videolardan vaxtında xəbər tutmaq və mənə dəstək olmaq üçün kanala abunə ola bilərsiniz. Qıymətli vaxtınızdan bir neçə saniyə ayıraraq bu videonu bəyənməyinizi dəricə edirəm. Dəyərli izləyicilər, əvvəlcə günün vacib xəbərlərinə qısaca nəzər salaq. Süz sazışı yaxın günlərdə imzalanı bilər. Prezident İlham Əliyev Süz sazışının 90%-inin 90 razılaşdırıldığını və yaxın günlərdə imzalanı biləcəyini bildirib. Prezident Süz sazışı ilə bağlı çıxışında belə deyib: sazişin 90% razılaşdırıldı. Qalan məsələlər də hesab edirəm ki, realizm prinsipləri üstünlük təşkil etsə və bizim narahatçılığımız bəzi məsələlərlə bağlı nəzərə alınsa, bu saziş də yaxın günlərdə, bəlkə də yaxın aylarda imza olunə bilər. Əziz leylicilər, təbii ki, Azərbaycan Ermənistan'a təklif edir ki, sülh sazişi bağlayaq. Ermənistan da istənilən vasitələrlə bu sülh sazişini imzalamaqdan yayınmağa çalışır. Çünki ağır məğlubiyyətə uğramış bir dövlətin təbii ki, sülh sazişi imzalamaq niyyəti olmayacaq. Bunu moderatora zəəcləmasında millət vəkili, politoloq Ənhad Mirbəşiroğlu deyib. Onun sözlərinə görə Ermənistan təxribat törətməklə vəziyyətin dəyişməsinə ümid edir. Amma bütün bunlar fiyaskoya uğrayacaq. Stətd. Yaxşı xatırlayırıq ki, ötən ildə bu vaxtlar Ermənistan intensiv təxribatlar həyata keçirməyə başladı. Onun ardından qeyzdə bu təxribatların qarşısı sərt şəkildə alındı. Azərbaycan əks hücum əməliyyatlarını həyata keçirib torpaqlarını işğaldan azad etdi. Dəbicki Azərbaycan Ermənistana təklif edir ki, sülh sazişi bağlayaq. Ermənistan da istənilən vasitələrlə bu sülh sazişini imzalamaqdan yayınmağa çalışır. Çünki ağır məğlubiyyətə uğramış bir dövlətin sülh sazişi imzalamaq niyyəti olmayacaq. Ermənistanın sərhəd ərazilərimizdə təxribatlar törətməsinin əsl səbəbi isə Dəbicki Azərbaycanı kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı ilə üz-üzə qoymaqdır. Sür-saz işi ilə bağlı ölkə mətbuatına açıqlama verən politoloq İlgar Vəlizadənin fikirləri də maraqlıdır. O belə deyib: "Bir neçə ay öncə tərəflər üçtərəfli komissiyanın yaradılması ilə bağlı qərar qəbul etdilər. Təəssüflər olsun ki, Ermənistanın destruktiv mövqeyi nəticəsində bu komissiya işinə başlamayıb. Amma Rusiya tərəfi bu komissiyanın fəaliyyətində maraqlı olduğunu bildirib." Azərbaycan da maraqlıdır ki, komissiya işləsin. Mən düşünürəm ki, bu komissiya işləməlidir və nəticəsi də Qazağın 7 kəndinin Azərbaycana qaytarılması olmalıdır. Eyni zamanda Çərki kəndi də Azərbaycanın nəzarətinə verilməlidir. Bu olmazsa olmazdır. Mütləq baş verməlidir. Qarabağ və ətraf 7 rayon məsələsinin də hamısının vaxtilə qaytarılması təkid edilirdi. Ancaq Ermənlər buna razı olmurdu. Bu məsələdə də düzəşdə getmək mümkün deyil. Bu ərazilər də bir mənaalı olaraq Azərbaycanın nəzarətinə qaytarılmalıdır. Ermənistan istəməsə də buna Yetməsə də biz təzyiq və güc vasitəsilə bütün bunları həyata keçirməliyik. Bir tərəfdən biz bunu hərbi təzyiqlərlə etməliyik. Digər tərəfdən hərbi təxribatların qarşısını almaq üçün hərbi infrastrukturumuzu gücləndirməliyik. Sonra diplomatik təzyiq yolları ilə kəndlərin qaytarılmasını ermənilərdən tələb etməliyik. Başqa variant yoxdur. Ermənistan da istəyir ki, biz 7 kənd üçün hərbi əməliyyata başlayaq. Qazaq istiqamətində birbaşa hərbi əməliyyat bir qədər risklidir. Ona görə də Ermənlilər bundan istifadə edərək kollektiv təhlükəsizlik müqaviləsi təşkilatını prosesə cəlb etmək istəyirlər. Alman keşfiyyatının şok pat məlumatı Bu patı değilen zəhəri Ermənilər Azərbaycanda görün harda istifadə edirlər. Əziz dostlar, Ermənilər Azərbaycan xalqının genefondunu məhv etmək üçün bütün mümkün vasitələrdən istifadə edirlər. İnanılmaz dəhşətli bir məlumat yayılıb. Ermənilər bütün mümkün vasitələrdən istifadə edərək bizi yox etməyə çalışır. Mən burdan hər kəsə səsənirəm. Bu zərərli vərdişdən uzaq durun. Ətrafınızda bunlar qətiq vasitədən istifadə edənlər və ya bu maddənin yayılmasında, elecidə satışında əli olan hər kəsi kimliyindən asdı olmayaraq Daxili İşlər Nazirliyinin qaynar xəttinə müraciət edərək çəkinmədən şikayət edin. Bu belaya son qoymaq üçün əlimizdən gələni etməliyik. Son günlər gənclərimizi və gələcəyimizi məhv edən patı deyilən zəhər Səndimə Ermənilərin bizə göndərdiyi bəla imiş. Onunla bağlı dəhşətli iddialar var. Bu patı harda və necə istehsal olunur? Son günlər patı belası əsas müzakirə mövzularından biridir. Bu məhsulun ölkə daxilində istehsal edilməsi ilə bağlı da müxtəlif fikirlər var. Dünya Azərbaycanlıları Assambleyasının rəhbəri Rəşad Quliyevin Almaniya hökumətindəki mənbərlərdən əldə etdiyi məlumata görə, Azərbaycanda bəlaıya çevrilən patı Xankəndində hazırlanır. Səyf, eşidmədiniz. Alman kəşfiyyatının bununla bağlı dəqiq informasiya əldə etdiyi bildirilir. Ermənilər 44-cü illik vətən müharibəsi zamanı Azərbaycan gəncliyinin döyüş ruhu qarşısında Rusvayçı şəkildə məğlub olduqlarını həzm edə bilmirlər. Bu səbəbdən də cənçləri zəhərləmək də qisas almaq planı işə düşüb. Mənbənin bildirdiyinə görə Xankəndində pat istehsal edib Azərbaycanı ötrürlər. Bunu isə İran vasitəsilə həyata keçirirlər. Mənbə bildirib ki, əvvəllər pat istehsalını Zəngiləndə həyata keçirmişlər. Zəngilan işğaldan azad edildikdən sonra bu işi Xancənddə davam etdirməyə başlayıblar. Qeyd olunur ki, Xancəndiyə xarici ölkələrdən tez-tez maşınlar gəlir. Bəzi hallarda nömrələr dəyişdirilir. Əziz və dəyərli izleyicilər, bu videonun da sonuna gəldik.